Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 21-i 2025-ci il. Buyurun baxın, bax belə mal sahibinin dediyinə görə 3-cü qarına bir gündür doğmuş erkək balalı bir nə satılır. Yanında bir dənə super şaron erkək balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə keçən balada 16 litr süd verib. Bu balada da südünü artıran maldır. Qiyməti 2600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Kim almaq istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Mal sahibi qeyd edir ki, keçən balada təmiz 16 litr süd verib. Bir gündür doğub hal-hazırda. Südünü artıran maldır. Kim də almaq istəyir, gedib yerində sağıb, yoxlayıb ala bilər. Ünvan Cəlilabad rayonu. Almaq istəyənlər buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub.